iki gündən bir hər gün, məsələn, yaydan deməli, bu noyabr ayda istilik sezonu başlayandan da hələ bir müddət keçdi, qaz zəifdir, qaz zəifdir, bax belə, çox narahatçılıq olur. Əlbəttə qani eləyir, qaz çox yaxşı, vaxtı-vaxtında ödənişini eləyirik, qazımızdan istifadə eləyirik. Bizdə ümumiyyətlə bu ölkədə bir daha bir şey var da, ona demədən o qaz təhlükəli ola bilər. Demədən kəsirlər, o bəzən görürsən ki, hansısa bir düşür bir daha marketə qayıtsın, o qaz yanıq qoyur, qayıdır, məsələ görürsən ki, orada bir hadisə baş verir. Yox, belə hər şeydən razıyıq. Yəni, belə problem yox. Bir dənə qaz çəksələr, bax, şey yaxşı olar. Məsəl üçün, biz kartı yükləyib gətirmişik. Gətirəndən sonra deyirlər ki, koda düşdüyü üçün 1 manat əlavə yükləməlisin. Onun üçün bir də milyonə getməlisin, yükləməlisin. Bu insana əziyyət olur. Hə, bununla məsəl üçün razı deyilik. Bir də ki, ələ xüsusda ki, limit söhbəti çətin olur. Yayda hərdən bir görürsün ki, qaz çox böyük sürətlə gəlir ki, adam partiyadı bilər. Qışda qaz faktiki olaraq olmur və tez-tez deməli təmir məqsədi ilə onu bağlayırlar. Əgər siz soruşarsınız, əsasən deməli Nəsimi rayonunda, Nizami rayonunda qaz praktiki olaraq heç olmur. Yəni çox beş mərtəbəyə üzbəz qaz yaxşı işləyir bizdə. Heç bir şikayətim yoxdur. Həqiqətən pisdir. Gecə saat 11-dən sonra vəbsə nol vəziyyətindədir. Aldıca bütün minutkanın dərəcəsi 25-dən yuxarı qalxmır.